Noyabrın 25-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə şəhər ətrafı ərazilərdə qısa müddətli az yağış yağacağı ehtimalı var. Səhər zəif duman olacaq. Mülayim cənub-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 8-11 dərəcə isti, gündüz 14-17 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-9 dərəcə isti, gündüz 15-20 dərəcə isti. Dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcə isti, gündüz 8-13 dərəcə isti olacaq.